bir başından əməliyyat olub, qazın suyun işi olduğunuz adını verə bilmirəm, İveşi bərbat gündə çəkib sizə göndərirəm də, imkanınız varsa mənə kömək edin biraz. Kanalımıza Ələt qəsəbəsi Şıxlav kənd sakini Mətanət Xəllova müraciət edərək bildirir ki, onun övladı xəstə olduğu üçün başından əməliyyat olub. Mətanət xanım heç bir yerdən gəlinin olmadığını, çətin şəraitdə qəzalı vəziyyətdə olan evdə şəraitsiz yaşadığını deyir. Mətanət xanım üzünü Azərbaycanın xeyirxah şəxslərinə tutaraq kömək istəyir. Biz də inanırıq ki, xeyirsevər şəxslər bu ailəyə öz yardım əlini uzadacaq. Başından əməliyyat olub, qazın suyun işi olduğunuz adını verə bilmirəm, İveşi bərbat gündə çəkib sizə göndərirəm də, imkanınız varsa mənə kömək edin, biraz bu qışı biraz bir işi həll edin.